Salam, qanun üçün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə günün əsas xəbərlərinin qısa anonsuna baxaq. Mehman Hüseynov azadlığa buraxılmadı. Növbəti Qarabağ mitinginin vaxtı təyin edildi. Avropa Məhkəməsi Azərbaycan hökumətinə 10 işlə bağlı suallar göndərib. Yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanununda dəyişikliklər edilib. Bu barədə qərarı Baş nazir Novruz Məmmədov imzalayıb. Qərara əsasən yol hərəkətinin təhlükəsizliyinin təmin edilməsi sahəsində dövlət uçotunun aparılması, məlumat uçotlarının istifadəsi və hesabat məlumatlarının formalaşdırılması qaydalarını həm də Bakı Nəqliyyat Agentliyi müəyyən edəcək. Həmçinin avtomobil yollarının layihələşdirilməsi, tikintisi, yenidən qurulması və təmiri qaydalarında da dəyişikliklər edilib. Avtomobil yollarının tikintisinə və yenidən qurulmasına dair bir tipli və ya fərdi layihələr bu sahədə mövcud qanunvericiliyə və normativ texniki sənədlərin tələb uyğunluğu baxımından Azərbaycan Respublikası Prezidentinin müəyyən etdiyi orqanda ekspertizadan keçirilməli və onlarla razılaşdırılmalıdır. Hamısı əlbir olub böyük gəlir əldə ediblər. Əgər kimsə ağac kəsərsə, onda özündən küssün. İkinci xəbərdarlıq olmayacaq. Bu sözləri Prezident İlham Əliyev çıxışı zamanı bildirib. Əgər kimsə bir ağac kəsərsə, onda özündən küssün. İkinci xəbərdarlıq olmayacaq. Vətəndaşlara müraciət edirəm. Əgər hardasa görsələr ki, qanunsuz nəsə tikilir, dərhal məlumat versinlər. Bakı şəhərində və digər şəhərlərdə qanunsuz tikililərə son qoyulmalıdır və son qoyulur. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 9-unda Nazirlər Kabinetinin 2018-ci ilin 9 ayının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclasında bildirib. Ölkəmizin ekoloji vəziyyətinin yaxşılaşdırılması üçün işlər görünür, təhlil aparılır. İlk növbədə neftlə çirklənmiş ərazilər təmizlənir, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müvafiq göstəriş verilib və sayt ayrılıb. Xəzərin sahilində də yeni təmizləyici qurğuların yaradılması istiqamətində işlər gedir. Burada da vəziyyət bizi tam qane edə bilməz. Havanı çirkləndirən məişət obyektlərinə ciddi xəbərdarlıq edilib. Avropa Şurası Parlament Assambleyasında Assambleyanın hakimiyyət və səs verməyə dair qanun vermə səlahiyyətlərinin gücləndirilməsi adlı məruzə qəbul edilmiş. Qərbi Avropa Bürosu xəbər verir ki, uzun sürən müzakirələrdən sonra sənədin lehinə 99 nəfər, əleyhinə 79 nəfər səs verib, 16 nəfər isə bir tərəf qalıb. Məruzənin Avropa Şurası Parlament Assambleyasının İxtisas Komissiyasına geri göndərilməsi qərarı alınıb. Sənədin Avropa Şurasının fundamental dəyərinin daha da yaxından müdafiə edilməsi məqsədi ilə qanun və prosedurlara dəyişiklik olunması ilə yenidən hazırlanması nəzərdə tutulur. Qeyd edək ki, Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov da məruzənin müzakirəsi zamanı çıxış edərək öz təkliflərini verib. Xatırladaq ki, oktyabrın 8-də Strasburqda Avropa Şurası Parlament Assambleyasının payız sesiyası işinə başlayıb. Mövzunu davam etdiririk. Avropa Məhkəməsi Azərbaycan hökumətinə 10 işlə bağlı suallar göndərib. İşləri baxılanlar arasında Vidadə İskəndərovun, Akif Muradverdiyevin Nardaran hadisələrinə görə həbs edilənlərin də adları var. Şikayətləri araşdırılanlar arasında tanınmış simalar da var. Bir neçə il əvvəl Azərbaycandan Avropaya mühacirət edən hüquq müdafiəçisi Vidadi İskəndərov qanunsuz həbs edilməsindən, saxlanma şəraitindən Avropa İnsan Hüquqları Məhkəməsinə şikayət edib. Diabet xəstəsi olan İskəndərli şikayətində yazıb ki, 2011-ci ildə həbs edilərkən 2 nəfərli kamerada 7 nəfərlə birgə havasız şəraitdə saxlanılıb, onun hüquqları pozulub. Şikayətləri araşdırılanlar arasında Nardaran hadisələrinə görə həbs edilmiş Zülfüqar Mikayılov və Elman Ağayev də var. Onlar məhkəməyə qədər həbslərinin qanunsuzluğundan, məhkəmə zamanı metal qəfəsdə tutulmalarından şikayət ediblər. Prezident Administrasiyasının İşlər İdarəsinin rəhbəri olmuş Akif Muradverdiyev də şikayətə araşdırılanlardandır. 2011-ci ildə həbs edilən, daha sonra ölkə prezidentinin əfv etdiyi Muradverdiyev həbsinin evində axtarış aparmasının qanunsuzluğundan, vəkilsiz sorğu-sual edilməsindən şikayətçidir. Araşdırılan digər şikayətlərdə də iddia edilən hüquq pozuntuları oxşardı. Bugün bloger Mehman Hüseynovun verdiyi apellyasiya şikayətinə baxılıb, Mehman Hüseynovun işi məhkəmə baxışına təyin edilib.
Bugün bloger Mehman Hüseynovun apellyasiya məhkəməsinin ilkin iclası keçirilib. Xatırladaq ki, bloger Mehman Hüseynov Qaradağ məhkəməsinə vaxtından əvvəl şərti azadlığa buraxılması ilə bağlı müraciət etmişdi. Lakin məhkəmə Mehmanın müraciətini təmin etməmişdi. Növbəti proses apellyasiya məhkəməsində oktyabrın 7-si saat 16:00-a təyin olundu. Ərzəyə aparmaq niyyətində olsaydı, əslində Mehmanın imkanlarından istifadə etməli idi. Çünki Mehman çox unikal çəkilişlər aparır. Korrupsiyonerlərin mülkiyyətin oğurluq vəsaitlər hesabına deməli dikdirdikləri mülkiyyətin tam mənzərəsini ortaya qoymuşdu. Korrupsiyonerləri cəzalandırmaq əvəzində Mehmanı cəzalandırdılar. İçəridə nələr oldu? Hansı məhkəmə ilə bağlı? Deməli, bildiyiniz kimi bugün Mehman Hüseynovun şərti olaraq vaxtından əvvəl azad edilməsinə dair məsələsinə baxılırdı. Bununla bağlı Qaradağ məhkəməsi imtina qərarı çıxartmışdı. Yəni ki, azadlığa buraxmaqdan imtina etmişdi. Biz də şikayət vermişdik. Apellyasiya şikayəti. Bugün bununla, bu şikayətlə bağlı ilkin baxış iclası keçirildi. İclasda Mehman Hüseynov özü də iştirak edirdi. Vəsatət təqdim elədim. Penitensiar müəssisənin Mehman Hüseynov barədə mənfi rəy vermiş deməli işçisinin məhkəməyə çağırılmasına dair vəsatət təmin olunmadı. Və iş məhkəmə baxışına təyin edildi 17 oktyabr tarixində. Mehman özünü necə hiss edirdi? Normal hiss edir. Biraz gərgindi. Çox belə deyək, razı deyil saxlanma şəraitindən. Bir mesajı var idi. Dedi ki, biraz məni elə bil ki, necə deyim, sıxışdırırlar sözündən istifadə eləmək olarmı bilmirəm. Vaxtı-vaxtında zəng eləməyə icazə vermirlər məsələn. Evə zəng eləmək. Bax belə, yəni texniki məsələlər. Amma ümumiyyətlə yaxşıdır, normaldir. Yəni saxlanma şəraitindən narazıdır son dövrdə. Bəli, son dövrdə. Bu gün Qarabağ Komitəsinin iclasında növbəti Qarabağ mitingi ilə bağlı müzakirələr keçirilib. Bu barədə Qanunca Qarabağ Komitəsinin mətbuat xidmətindən məlumat verilib. Müzakirələrdə İskəndər Həmidov, Pənah Hüseyn, Mir Mahmud Mirəlioğlu, Akif Nağı, Tural Abbaslı, Aydın Şükür, Əvəz Zeynallı, Sahib Musayev, Şakir Abbas, İlqar Əli, Yusif Süleymanlı, Əlövsət Sadıqlı, Rövşən Məmmədli, Həsən Həsənov və digərləri çıxış edərək təkliflərini veriblər. Komitə üzvləri mitinqlərin davamlı olmasının vacibliyini qeyd edib və növbəti mitingin 24 noyabr 2018-ci il tarixə təyin olunması ilə bağlı qərar qəbul ediblər. Mitinqlə bağlı gələn həftə ərzində Bakı Şəhər İcra Hakimiyyətinə müraciət olunacaq. Bugün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.